Azərbaycan milli mədəniyyətinin, incəsənətinin beşiyi olan Şuşanın işğal altında olmağı mədəni irsimizə qarşı təcavüz idi. Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə şanlı Azərbaycan ordusu bu işğala son qoymaqla təkcə Şuşanı bizə qaytarmadı, həm də mənəviyyatımızı, milli qürurumuzu özümüzə qaytardı. Bunu millət vəkili Ceyhun Məmmədov deyir. Parlamentarinin sözlərinə görə prezidentin işğaldan azad olunan ərazilərə, o cümlədən Şuşaya səfəri bu torpaqların tezliklə dirçələcəyindən xəbər verir. Xatırlayırıq ki, Ermənistan tərəfi də deyirdi ki, zamanında Şuşa kimdədirsə, Qarabağ ondadır. Və bu onu göstərir ki, Şuşanın Azərbaycan üçün əhəmiyyəti çox böyükdür. Və cənab prezidentin iki dəfə Şuşaya səfər etməsi və Azərbaycanın orada qısa müddətdə təmir və bərpa işlərinə başlaması cənab prezidentin bu şəhərə Azərbaycan mədəniyyətinə verdiyi dəyərin bir göstəricisidir. Yəni biz birinci səfərdə gördük ki, ümumi cənab prezident mesajlar verdi, şəhərin vəziyyəti ilə tanış oldu. Amma növbəti səfərdə isə biz artıq gördük ki, bir müddətdir Şuşada təmir və bərpa işlərinə başlanılıbdır. Vaqfın büstünün bərpası, məqbərəsinin bərpası, ümumiyyətlə kərvansaranın bərpası, otellərin tikilməsi ilə bağlı işlər onu göstərir ki, qısa müddətdə Şuşa təmir və bərpa olunacaq. Prezidentin Qarabağa etdiyi müntəzəm səfərlərin siyasi aspekti də var. Belə ki, bugün Ermənistanın keçmiş liderləri müxtəlif revanşist bəyanatlarla çıxış edirlər. Bu isə Ermənistanda onsuz da gərgin olan vəziyyəti daha da gərginləşdirir və ölkənin varlığına təhlükə yaradır. Prezidentin səfərləri həm də Ermənistan rəhbərlərinə ciddi xəbərdarlıqdır. Bütün dünya bilməlidir ki, artıq Qarabağın və 30 il işğal altında olmuş digər ərazilərin əsil sahibləri geri qayıdıblar. Həm də bu möhtəşəm qayıdış əbədidir və artıq heç bir qüvvə bu reallığı dəyişməyə cəhd edə bilməz. Biz adətən Novruzu cənab prezident içəri şəhərdə keçirirdi, amma biz bu dəfə Novruz tonqalını Cıdır düzündə ümumiyyətlə qaladıq və Şuşada cənab prezident bunu etdi və bununla da dünyaya da mesaj verdi ki, Şuşa tarixi Azərbaycan şəhəridir. Yəni nə qədər Ermənistan özü, Ermənistanın havadarları bu həqiqəti saxtalaşdırmağa çalışsalar da buna heç zaman nail olmayacaqlar və Azərbaycan öz şəhərini, öz mədəniyyətini qısa müddətdə bərpa edəcək və bir də yenidən ermənilərin baş qaldırmasına icazə verməyəcək. 30 il Azərbaycan ərazilərini işğal altında saxlamış erməni qəsbkarları bütün dünyaya Qarabağın, o cümlədən Şuşanın erməni torpağı olduğuna dair saxta məlumatlar yaymaqla məşğul idilər. Lakin dağıdılmış evlər, muzeylər, məscidlər, tarixi mədəni abidələr bunun əksini deyir. Bu 30 ildə ermənilər orada bir dənə tikinti həyata keçirmirlər. Yəni söhbət buranın mədəniyyət obyektindən, söhbət buranın yüksək səviyyədə inşasından gedir. Yəni ermənilər belə bir təəssürat yaratmağa çalışırdılar ki, güya onlar Şuşada tikintilər aparırlar, bir-iki dənə abad yerin videosunu çəkib qoyurdular və diasporadan böyük maliyyə vəsait alırdılar. Amma biz nəyi gördük? Biz gördük ki, onlar burada heç bir iş görməyiblər. Azərbaycan tarixinin, mədəniyyətinin izlərini silməyə çalışırlar. Bugün Azərbaycan üçün prioritet məsələlərdən biri burada bərpa işlərinin həyata keçirilməsidir. Yəni nəinki Şuşada, biz bütün işğaldan azad olunmuş ərazilərdə artıq kənd təsərrüfat sahəsində, ağıllı şəhər, abadlıq sahəsində böyük işlərə başlamışıq və qeyd etdiyim kimi qısa müddətdə buranı dünyanın ən abad, ən gözəl şəhərlərindən birinə çevirəcək, buranın həm tarixiliyi qoruyacaq, həm də burada müasir informasiya, ümumiyyətlə texnologiyalardan, müasir şəhər quruculuğundan da geniş istifadə olunacaq. Xatırladaq ki, Prezident İlham Əliyev və ailə üzvləri ikinci dəfə Şuşa şəhərinə səfər ediblər. Dövlət başçısı səfər çərçivəsində Cıdır düzündə bayram tonqalını alovlandırıb və buradan Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edib. Əziz bacılar və qardaşlar,
Mən sizin hamınızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm.